проверяют машину, что у нас нет оружия. Нужно срочно закупиться продуктами на 3 дня. Mağazaya alışverişə gəlmişik. Maşında silah olub-olmamasını yoxlamaq üçün avtomobilimizə baxış keçirirlər. Təcili 3 günlük ərzaq tədarükü görməliyik. Axşam saat 9 olmasına baxmayaraq bütün mağazalarda çox sayda insan var. Növbələr çox uzundur. Rəflərdə su tapmaq mümkünsüzdür. Ətraf mağazalara getməli olacaq. Çünki su, çörək və salfetlər artıq bitib. Vətəndaşlara çağırış edilib və bildirilib ki, 3 gün evdən və yeraltı sığınacaqlardan çıxmaq olmaz. Bu çağırışdan 15 dəqiqə keçib və rəflərdə su, çörək, konservləşdirilmiş məhsullar və uşaq yeməkləri artıq gözə dəymir. Bu da bu.